Oktyabrın 17-sində prezident İlham Əliyev və xanımı Mehrəbənnə Əliyeva Füzuli rayonuna gəliblər. Dövlət yol xidmətinə Füzuli-Ağdam avtomobil yolunun tikintisi barədə məlumat verildi. Avtomobil yolları dövlət agentliyinin idarə heyətinin sədri Salih Məmmədov bildirdi ki, yolun tikintisi prezident İlham Əliyevin 29 avqustda imzaladığı sərəncamla təsdiq edilmiş işğaldan azad edilmiş ərazilərin yenidən qurulması və bərpas layihəsi çərçivəsində həyata keçiriləcək. Uzunluğu 64.8 kilometr, eni 15 metr təşkil edəcək yol 4 hərəkət zolağı olacaq. Yol boyu layihəyə uyğun olaraq körpülərin, avtobus dayanacaqlarının və digər yol infrastrukturunun inşası nəzərdə tutulur. Bərdə-Ağdam avtomobil yolunun davamı olan bu yolun inşası Bərdədən Füzuliyədək insanların rahat gediş-gəlişini təmin edəcək. Onda qeyd edir ki, Bərdə-Ağdam, Əhmədbəyli-Füzuli, Şuşa-Zəfər yolu və Füzuli-Hadrüt yollarında aparılan işlər də davam edir. Dövlət başçısı Füzuli-Ağdam avtomobil yolunun təməlini qoydu.